İyulun 31-i və avqustun 1-də ölkədə Qurban Bayramı qeyd ediləcək. Bu məqsədlə qurbanlıq, ət kəsimi və satışı ilə məşğul olan şəxslər mütləq qaydada yoxlamalardan keçməlidir. İndiki halda pandemiya dövründə mütləq sosial izolyasiya tələbləri necə olsa da gözlənilməlidir. Qarşıdan Qurban Bayramı gəlir. Qurban Bayramı ehtimal olunur ki, indi yəni təki vəziyyət yaxşılığa doğru geçsin, ancaq gərginlik bütövlükdə aradan qalxmayacaq, çünki Qurban Bayramı bir neçə gün qalıb. Ona görə də bu əziz bayramı özündə yəni həm məntiq, həm din, həm tərbiyə birləşdirən bayramı keçirmək üçün mütləq sosial izolyasiya məsələlərinə fikir vermək lazımdır. Adamların bir-birinə təması maksimal dərəcədə azaldılmalıdır. Heyvanları kəsimin həyata keçirən adamlar bu fəaliyyətə başlamamışdan qabaq mütləq müayinədən keçib və sübut olunmalıdır ki, adamlar sağlamdırlar, yəni COVID-19 virusuna yoluxmamış adamlardır və ərazidə mütləq baytarlıq sanitariya təmizlik işlərinə aparılmasına, turlantıların kənarlaşdırılmasına mütləq ciddi şəkildə əməl etmək lazımdır. Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdirinin sözlərinə görə son zamanlar müasir tələblərə cavab verən heyvan kəsimi müəssisələri yaratmaq istəyən sahibkarların sayı artıb, ancaq istisnalar da mövcuddur. Bu isə pandemiya dövründə xəstəliyin yayılma riskini artırır. Yol kənarlarında xüsusi tələblərə cavab verməyən, eyni zamanda heç bir müşahidə edici sənədlə daxil olmayan, mənşəyi bilinməyən heyvanların kəsimi həyata keçirilir ki, bu da çox ciddi təhlükələr törədə bilər. Bu təhlükələr nədən ibarətdir? Təhlükələrdən biri ondan ibarətdir ki, demək, bu heyvanlar müxtəlif xəstəliklərə görə vaksinasiya olunmuş heyvanlar ola bilər ki, gözləmə dövrü keçməz və həmin peyvəndlərin təsirindən insanda müəyyən xəstəliklər əmələ gəlir. İkinci, hər bir heyvan diri olduqda və kəsildikdən sonra da ət və digər məhsullar müxtəlif xəstəlik törəcilərinin daşıyıcıları ola bilər ki, ona görə də mütləq mütəxəssis müayinəsindən keçməlidir. Üçüncü bir təhlükə ondan ibarətdir ki, o qeyri-normal sanitar gigiyena tələblərinə cavab verməyən yerlərdə heyvanların kəsilməsi müxtəlif həm ətraf mühitdən, dək havadan, keçən maşınların düşüşündən, sonra küləklə gətirilən tozdan müxtəlif zərərli amillərlə təmasda olur ki, bu da həmin ətin sirayətlənməsinə gətirib çıxarda bilər və bu təhlükələrin qarşısını alınması üçün mütləq yəni, mövcud tapşırıqa uyğun olaraq heyvanlar baytarı sanitariya və sanitariya hiqiyyəmə tələblərinə cavab verən yerlərdə kəsilməlidir. İkinci bir tərəfdən bugün yaşadığımız çox çətin pandemiya vəziyyəti də bu məsələni bir daha ciddiləşdirir. Onu qeyd eləmək yerinə düşər ki, COVID-19 xəstəliyinin törədicisi heyvan mənşəli virusdur. Eyni virus, məsələn, qaramalda da xəstəlik törədir, quşlarda da xəstəlik törədir, digər heyvanlarda da xəstəlik törədir. Qeyd edək ki, hazırda bütün bu məsələlərlə bağlı Qida Təhlükəsizliyi Agentliyi tərəfindən müəyyən plan üzərində iş gedir və yaxın zamanda ictimaiyyətə açıqlanacaq.